Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şehid ailələrinə verilən aylık 21 manat kommunal pulu 200 manat artırılan təqaüdlə əvəz olunub. Bir Azapa istinadən xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Musa Quliyev deyib. Deputat bildirib ki, valideyn himayesindən məhrum olan uşaqlara verilən 5 manat məbləğində vəsait valideynə verilən 200 manatlıq və 80 manatlıq aylıq təminatla əvəzlənir. Hər iki qanun layihəsi sosial müdafiəyə ehtiyacı olan şəxslərin sosial müdafiəsini dəstəkləmək mahiyyəti daşıyır. Qeyd edək ki, şəhid ailəsi üzvləri üçün nəzərdə tutulan müavinət Azərbaycan Respublikası Prezidentinin təqaüdü ilə birləşdirilib, təqaüdün məbləği 300 manatdan 500 manata çatdırılıb.